Avropanın coğrafi ərazisində minalanmış torpaqların olması rəsmi Brüsseli ciddi şəkildə narahat edir. Azad olunmuş ərazilərin minalardan təmizlənməsi üçün Azərbaycana dəstək artırılmalıdır. Bu fikirlər Avropa Parlamentində, Avropa İttifaqı qonşuluğunda minalarla mübarizə, dəyişən təhlükələr və yüksək səviyyəli əməkdaşlıq zərurəti şüarı altında keçirilmiş konfransda səsləndirilib. Azərbaycan televiziyasının Avropa təmsilçisi Elzar Ağayev elə bu barədə Brüsseldən xəbər verir. 30 ilə yaxın davam etmiş münaqişə həll edildikdən sonra ərazilərin minalarla çirklənməsi Cənubi Qafqazda əsas gərginlik mənbəyi olaraq qalmaqdadır. Artıq onlarla Azərbaycan vətəndaşı bu minaların qurbanı olub. Məsələ Azərbaycanla yanaşı Avropada da ciddi narahatlıq doğurur. Avropa Parlamentində təşkil edilmiş konfransın da əsas məqsədi növbəti dəfə diqqəti bu məsələyə cəlb etmək və minaların təmizlənməsində Azərbaycana daha ciddi dəstəyin göstərilməsini təşviq etməkdən ibarətdir. Azərbaycanda həyata keçirdiyimiz mina təmizlənmə fəaliyyəti üzrə deməli, beynəlxalq ictimaiyyətin maarifləndirilməsi, mina Azərbaycanda mövcud olan mina problemini beynəlxalq ictimaiyyətin nəzərinə çatdırılması, bu sahədə gördüyümüz işlər haqqında məlumatlandırılması istiqamətində gördüyümüz fəaliyyətlər, deməli, icra etdiyimiz işlər barədə deməli, Avropa Parlamentində biz bu tədbiri bu məqsədlə keçirdirik. Konfransda Qarabağ və ətraf ərazilərin minalanma səviyyəsi ilə bağlı ətraflı məlumat verildi. Bildirildi ki, minalanmış ərazilərin 95% haqqında heç bir məlumat olmadığı halda təmizləmə işlərinə başlanandan bəri 6000-dən çox mina və partlamamış hərbi sursat aşkar edilərək zərərsizləşdirilib. Təəssüf ki, torpaqların azad edilməsindən bu yana minalarla bağlı 225 bədbəxt hadisə qeydə alınıb. 100-ə yaxın dinc sakin həyatını itirib. Avropa Parlamenti üzvləri minalanmış ərazilərin xəritələrinin olmamasının, olduğu halda qarşı tərəfə təhvil verilməməsinin yol verilməz olduğunu bildirdilər. Müzakirələrdə Bosniya və Hersegovina, Xorvatiya kimi ölkələrin mina təmizləmə işlərindəki təcrübəsi təqdim edildi. Avropa İttifaqının hazırda ərazilərini minalardan təmizləməkdə olan Azərbaycana daha əsaslı dəstək verməsinin zərurliliyi vurgulandı. Bu konferans bizim ərazilərin minalardan təmizlənməsinə həssas münasibətimizin göstəricisidir. Burada bir çox ölkənin təcrübəsi nəzərdən keçirilir. Azərbaycanın Qarabağ ərazisində müharibə başa çatdıqdan sonra bu təcrübələrin o torpaqlarda tətbiqi zəruridir. Avropa İttifaqı bu təhlükəli problemin həllində aktiv iştirak etməyə hazırdır. Ölkəmizin Belçika Krallığı və Luxemburg Böyük Hersoqluğundakı səfiri Avropa İttifaqı yanında missiyanın rəhbəri Vaqif Sadıqov Azərbaycanın dünyanın minalarından ən çox çirklənmiş ölkələrdən biri olduğunu, minaların zərərsizləşdirilməsinin dövlət siyasətinin prioritet istiqamətini təşkil etdiyini bildirdi. Minaların effektiv və sürətli təmizlənməsinin məcburi köçkünlərin öz doğma yurtlarına qayıtmasını tezləşdirəcəyi vurgulandı. Konfransa qədər Azərbaycanı təmsil edən nümayəndə heyəti Luxemburg, Belçika və İsveçrədə silsilə görüşlər keçirib. Bu ölkələrin rəsmi qurumlarına, eləcə də NATO-da və Avropa İttifaqı institutlarında Azərbaycan ərazilərinin minalarla çirklənməsi haqqında ətraflı məlumat verilib. Elzar Ağayev, Azərbaycan televiziyasının Avropa bürosu, Brüssel, Belçika Krallığı.